Aprel ayı Azərbaycan tarixinə həm mətin, həm də çətin bir xatirə olaraq yazıldı. Bu ay nur üzlü şəhidlər verdik. Bu ay gözyaşlı anaların sayı artdı. Lakin bu ay illərdir həsrətlə gözlədiyimiz torpaqlara, Qarabağa yolumuz açıldı. Bu ay tariximizin ən şərəfli səhifələrindən biri başladı. Aprel döyüşləri atəşkəsin elan olunmasından bu yana ən iri miqyaslı hərbi əməliyyat oldu. Vəziyyət o həddə çatdı ki, Qarabağda məskunlaşdırılan üzlü qonaqlar qaçmağa başladılar. Bu çətin günlərdə bir millət olaraq birliyimiz milli ordumuzda daha da ruh yüksəkliyi yaratdı. Hər yerdə Azərbaycan bayrağı dalğalandı. Bütün regionlardakı gənclərimiz, yaşlılarımız əllərində üç rəngli şanlı bayrağımız, himnimizin sədaları altında meydanlara axışdılar. Qəlbi vətən eşqi ilə çırpınan hər bir azərbaycanlı könüllü şəkildə cəbhəyə üz tutdu. Hər ana döyüşə hazır olduqlarını bəyan etdi. Xaricdə yaşayan minlərlə gəncimiz ordu sıralarına qoşulmaq üçün müraciət etdi. Budur vətən sevgisi, budur vətən qayğısı və budur düşmənə gözdağı. Cəsur Azərbaycan əsgərləri, zabitləri öz canları bahasına düşmənin layiqli cavabını verdi, yerində otuzdurdu. Onlar bayrağımızı uca tutan igidlərdir. Onlar Seysulan məntəqəsi, Lələtəpə və Talış kəndlərindəki yüksəklikləri ölkəmizə qaytaran qəhrəman döyüşçülərdir. Azərbaycan baş verən hadisələrdə öz prinsipial mövqeyini ortaya qoyaraq bir daha göstərdi ki, biz güclüyük. Biz sadəcə olaraq öz torpaqlarımızda bizə qarşı yönələn yad elli təxribatına cavab vermişik. Yenə belə bir təxribat törədilərsə, erməni tərəfi təkrarən çoxsaylı itkilərə hazır olmalıdır. Eyni zamanda Azərbaycan humanizm prinsiplərini də unutmur. Humanist siyasət əsas qayəmiz sayılır. Ölkə başçısı dəfələrlə çıxışında bəyan etmişdir ki, biz müharibə istəmirik, biz istəmirik ki, qan tökülsün, istəmirik ki, gənc insanlar həlak olsunlar, biz istəmirik ki, anaların gözləri yaşlı qalsın. Azərbaycan, Ermənistan analarının göz yaşları tökülməsin, ancaq biz öz haqqımızı tələb edirik. Biz öz torpağımızda vuruşuruq. Əgər erməni əskəri ölmək istəmirsə, rədd olsun Azərbaycan torpağına. Mən bunu dəfələrlə demişəm, bir də demişəm. Bugün Azərbaycan və Ermənistan müqayisə edilməyəcək səviyyədədir. Azərbaycanın hər cür lazımi vasitələrlə təmin olunmuş, çox ciddi hərbi təlim keçmiş ordusu vardır. Ermənistan şanlı əsgərlər simasında təqdim olunan muzdlu qoşunla çəkinmədən hərbi gücdən danışır. Ordunun qüdrətinə dastanlar yazır. O şanlı əsgərlər ki, döyüşə getməkdən çəkinərək qaçır. Sarkisyana özgə torpaqları üçün döyüşməyəcəklərini bəyan edirlər. Aprel toqquşması sübut etdi ki, ordumuz istənilən vaxt hücuma hazır vəziyyətdə dayanıb. Azərbaycan ordusu və onun arxasında dayanan xalq inamı göstərdi ki, millət olaraq Qarabağ üçün vuruşmağa hazırıq. Qarabağsız Azərbaycan təsəvvür edilməzdir. Necə ki, ürəksiz can mümkünsüzdür. Bu, Azərbaycanımızın və tariximizin haqq səsidir. Odun əlirtisi ələ keçmir. Hay ver mənə cana Leytinan, hay ver mənə, leytinan Xoş müjdəli bir savaşdan Vay ver mənə, leytinan Hay ver mənə, cənab leytinan Hay ver mənə, leytinan Müjdəli bir savaşdan pay